Bugün Azerbaycan ordusu Cənubi Qafqazda ən güclü ordudur. Bu hərbi paradlarda nümayiş etdirilib. Son illər ərzində əldə edilən müasir tipli yüksək dəqiqliyə və çox böyük məhvetmə gücünə malik döyüş və nəqliyyat helikopteri, döyüş təyyarələri, hava hücumuna qarşı ən müasir qurğular, zirehli maşınlar, tanklar, müasir artilleriya qurğuları düşmənin istənilən nöqtəsini məhv etməyə qadirdir. Azərbaycanda 30-a yaxın hərbi zavod fəaliyyət göstərir. Həmin zavodlarda 750 adda məhsul istehsal edilir. Bu növ patronlar, tapancalar, avtomatlar, pulemyotlar, qumbara atanlar, mina atanlar, aviasiya bombaları, zirehli maşınlar, snayper tüfəngləri, pilotsuz təyyarələr. Şirvan şəhəri Bakıdan sonra Cənubi Qafqaz regionunda hərbi sənaye kompleksi baxımından ikinci yerdədir. Azərbaycan və İsrail şirkətləri tərəfindən müdafiə avadanlığının alınması ilə bağlı imzalanan müqavilələrin dəyəri 5 milyard dollara yaxındır. Güclü iqtisadiyyat, güclü Azərbaycan, güclü ordu və aprel döyüşləri Azərbaycan xalqının, Azərbaycan ordusunun gücünü, cəsarətini bütün dünyaya sərgilədi. Hazırda 20 il qüsursuz xidmət göstərən hərbiçilərə dövlət tərəfindən pulsuz mənzillər verilir. Beynəlxalq reytinglər göstərir ki, Azərbaycan ordusu nəinki bölgədə, dünya miqyasında 50 ən güclü ordu sırasındadır.